Kıbrıs Cumhuriyeti Vatan Müharibəsindən sonra Qarabağ ermənilər üçün öz cəlbedicilikini itirib. Baxmayaraq ki, Rusiya sülhməramları bu yöndə müəyyən fəaliyyətlə məşğul olurlar. Ermənistan separatçılara verdiyi dotasiyanın məbləğini artırıb, amma bu da vəziyyət onların xeyrinə dəyişə bilmir. Belə ki, vəziyyət o dərəcədə kritikdir ki, baş separatçı Arayik Arutyunyan durumun çıxılmaz olduğunu etiraf edir. Separatçı başı son açıqlamasında demografik durumun get-gedə daha da pisləşdiyini qeyd edib. Arutyunyan bütün səylərə baxmayaraq, ötən illərdə, yəni işğal dövründə belə bölgədə yaşayan ermənilərin sayını artırmanın mümkün olmadığını bildirib. Separatçının sözlərinə görə bölgədə inkişaf etmiş iqtisadiyyatın olmaması ermənilərin Qarabağdan getməsinə və bura qayıtmaq istəməməsinə səbəb olub. Bununla belə o separatçı ordunun da vəziyyətini mənfi qiymətləndirib. Arutyunyan 44 günlük müharibədə çoxlu səhvlərə yol verildiğini etiraf edib. Bunlar onu göstərir ki, separatçılar erməni əhalinin Qarabağı tərk etməsinin qarşısını heç cür ala bilmirlər. Sözü gedən məsələni Bakı Xəbərə şərh edən politoloq Məhəmməd Əsəd Bazadənin fikrincə, bir sıra amillər etnik ermənilərin Qarabağı tərk etməsinə təkan verir. Azərbaycanın işğaldan azad olmuş ərazilərdə intensiv tikinti layihələri həyata keçirməsi, Füzulidə hava limanının artıq uçuşları qəbul etməsi, Zəngilan və Laçında da hava limanının tikintisinin planlaşdırılması, Qarabağda etnik ermənilərin buradan köçməsinə gətirib çıxarır. Onlar dörd tərəfdən artıq məskunlaşmanın olacağını, aeroportların hərbi məqsədlərə xidmət edəcəyini əsas gətirib, Qarabağda yaşamağın onlar üçün məqbul olmadığını fərqindədirlər. Separatçıların başçısı Arutyunyan Rusiyanın himayəsi ilə bugün Xankəndidə oturub. Demək olar ki, Qarabağda Rusiya hərbçilərinin məsuliyyət zonasında yaşayan ermənilər 5 ilə bu ərazilərdən köçməli olacaqlar. Arutyunyan da bütün bunların fərqindədir. O hələ bir sıra məsələləri gizlədir. Artıq Nikol Paşinyan da Qarabağın adını çəkmir. Düzdür, orada yaşayan ermənilər üçün vəsaitin həcmi artırılıb. Ancaq bu da bütün problemləri həll etmir. Bu baxımdan hesab edirəm ki, ümumi proseslər Azərbaycanın lehinədir.